Sabahınız xeyir. Sözü Cahan proqramının ikinci buraxılışında sizləri xoş gördük. Hər şey zamana tabidir. Qədim ərəblərin bu atalar sözü zərbi məsəli günü bu gündə aktuallığını itirməyib. Zaman, vaxt insandan həm geridə, həm də qabaqdadır. Və insanlar bəşəriyyətin özünü dərk edəndən bu yana bir problem uğrunda, bir problem ətrafında həmişə beyin savaşına gediblər. Tarix sadəcə vaxtdan ibarətdir, zamandan ibarətdir, yoxsa tarixi yaradan, yazanlar, insanlardan. Sözdür Cahan verilişinin bu buraxılışında biz studiyadan kənarda çıxdıq və Bakı Beynəlxalq Mətbuat Mərkəzində gənc xanım tədqiqatçı Samirə Zeynallının tarix yazan xanımlarımız keçmişdən bugünə kitabının təqdimat mərasimindən sizin üçün xüsusi proqram hazırladıq. Bu təqdimatda istər Samirə xanım haqqında, istər onun oxuculara təqdim edilən kitabı haqqında çox maraqlı fikirlər səsləndi. Ümumiyyətlə, zaman, tarix, Azərbaycan tarixində xanımlarımızın yeri və rolu haqqında çox dəyərli fikirlər səsləndi. Və bu dəyərli fikirlər bir daha sübut etdi ki, Azərbaycan tarixində hələ yazılmamış, tədqiq edilməmiş çoxlu səhifələr, çoxlu məqamlar var ki, bunlar haqqında qalın-qalın kitablar yazılsa da, saatlarla filmlər çəkilsə də, araşdırmalar aparılsa da, bu çox azdır və hər yeni nəsil tədqiqatçılar, araşdırmacılar özlərinin fikirləri ilə yanaşı tarixin hələ də qaranlıqda olan səhifələrimiz haqqında müxtəlif fikirlər, faktları ortaya qoya bilirlər. Mən çox danışmaq istəmirəm, gəlin həmin xüsusi buraxılışa baxaq və bir daha düşünək. Zaman, vaxt insandan irəlidədir, yoxsa geridə? Ümumiyyətlə, ədəbiyyatımızda vaxtın, zamanın yeri haqqında biz gələcək verilişlərdə də danışacaq. Bir neçə il ərzində apardığım araşdırmalar nəticəsi olan bu kitab, yəni Azərbaycanın tarix yazan xanımları, Azərbaycan tarixinə yazılmış daha doğrusu xanımlar haqqında yazdığım bu kitab, demək olar ki, məmləkətimizin tərəqqisində məxsusi xidmətləri olan müasir Azərbaycan qadınları ilə yanaşı ötən dövrlərdə yaşamış ictimai-siyasi həyatda müharibə və mübarizə meydanlarında fədakarlıq göstərmiş qadınlarımız haqqında bu kitabda dəyərli bilgilər verilir. Demək olar, ümumiyyətlə belə götürəndə qadın anadır. Analıq haqqı yetər ki, qadın cəmiyyətdə sevilsin. Amma Azərbaycan qadını təkcə bu haqla kifayətlənməyib, analıq haqqı ilə kifayətlənməyib, kişilərimizlə bərabər çiyin-çiyinə demək olar ki, cəmiyyətimizin bütün sferalarında fədakarlıq və əzmkarlıq nümayiş etdirmişdilər. Dönüb geriyə baxdığımızda, yəni ötən dövrlərimizdən bu yana xanımlarımızı izlədikdə onlarla fəxr etməyə dəyər, qürur hiss etməyə dəyər. Hal-hazırda da müasir Azərbaycan dövlətimiz xanımlarımız üçün azad seçim, azad seçki hüququ verib və bu da bizim xanımlarımızın potensialının daha geniş şəkildə üzə çıxmasına yardımcı olur. İnanıram ki, belə fədakar və əzmkar qadınlarımız haqqında bu belə kitablar çox olacaq. İnanıram ki, bu axırıncı yox, axarıncı olacaq elə mənim öz tərəfimdən də. Çox sağ olun, minnətdaram gəldiyiniz üçün. Məsləhət görürəm, oxuyasınız. Xanımlar, cənablar, bu gün belə bir kitabın təqdimatına yığışmışıq. Samirə xanımı burada tanımayan elə bir adam görmürəm. Yəni, bu kitab Samirə Zeynallının çox ciddi bir əməyinin məhsuludur. Siz onu yaxından tanıdığınıza görə bir daha onun haqqında ayrıca
danışmaqdan çox kitab haqqında danışmaq istəyirəm. Bu kitab nədən bəhs edir? Kitabın leitmotivi nədir? Kitabın ideya, məzmun xüsusiyyətləri nədir? Buna ötəri bir nəzər salandan sonra çox hörmətli qələm dostlarımıza ardıcıl olaraq söz verəcəm və kimsə nəsə söz demək istəsə, ona da söz veriləcək. Və təbii ki, hər bir çıxışçıdan xahiş edirəm ki, reqlamenti də nəzərə alsın. Özündən sonra çıxış edəcək hər hansı bir insanın hüququnu pozmasın. Beləliklə, bu kitab, əvvəla onu deyim ki, bu kitabın rəyçiləri birinci Nizami Cəfərov, yəni hamımızın yaxşı tanıdığı, Azərbaycan humanitariyasının görkəmli nümayəndəsi, türkologiyamızın şərəfli nümayəndəsi və akademik millət vəkili, Atatürk mərkəzinin sədri və s. Nizam müəllim bütün titullarını əlbəttə özü burada olanda eləcə Nizam müəllim deyəcəkdim. Onun ümumiyyətlə titullarını saymaqdan xoşu gəlmir. Nizam müəllim rəy verib bu kitaba. Təbii ki, Nizam müəllim bu kitabı oxumadan ona heç vaxt rəy verməzdi və çox təəssüf edirik ki, çox təəssüf də demək olmaz, iş adamıdır. Bura gəldiyi yerdə yoldan onu başqa bir, daha yuxarı bir instansiyaya çağırdılar və ona görə Nizam müəllim burada hal-hazırda iştirak edə bilmir. İkinci rəyçi, mən deyil həqiriniz, mənim də tanıyırsınız Adil Cəmiləm mən və kitabın redaktoru Mahir müəllim ki, yanımda, sol yanımda oturub. Bu kitabın üzərində Mahir müəllimin, Mahir Neymət oğlunun böyük zəhməti var. Deyərdim, hər bir redaktorun kitab üzərində müəyyən işi, müəyyən zəhməti olur. Təbii ki, o sıradan Mahir müəllimin də bu kitab üzərində müəyyən haqqı var. Amma əsas haqq yenə də Samirə xanımın çiyninə düşür. Ona görə ki, bu kitabdakı faktoloji material, bu kitabdakı bilgilər, bu kitabda verilən informasiyalar çox, deyərdim ki, gərgin axtarışların bəhrəsidir. Kitabda, kitabın adının ikinci yarım səhv lövhəsində belə bir gördüyünüz kimi keçmişdən bugünə də yadlı bir yarım səhv lövhə də gedir. Belə çıxır ki, əslində kitab başlamalıdır keçmişdən bugünə, amma Samirə xanım başqa bir ədəbi manevr edərək bugündən keçmişə gedir. Bunun da müəyyən səbəbləri var. Çünki biz bugünü daha yaxşı bilirik və bugündən söhbət gedəndə bizim müasirlərimiz olan görkəmli xanımlarımızın həyatı, fəaliyyəti haqqında, onların cəmiyyətimizdə tutduğu mövqə barədə və 19-cu əsrdən bura qədərki tariximizdə bəlli olan xanımlarımızın haqqında danışmaq daha asandır. Nəinki, lap qədim dövrlərdə, ümumtürk ailəsində olan və səltənətdə, hakimiyyətdə iştirak edən xanımlarımız haqqında. Yəni, kabusun başını kəsən Tomris anamızdan bugünkü xanımlarımıza qədər Azərbaycan qadını çox böyük şərəfli bir yol keçmişdir. Əlbəttə, bu kitab, mən deyərdim ki, Azərbaycan xanımları haqqında nə birinci, nə axırıncı kitabdır. Amma Samirə xanımın yanaşması tamamilə yenidir. Bu kitabda, yəni, fakta söykənən materiallar olduğuna görə bu kitab bizim hamımız üçün, oxucularımız üçün dəyərlidir. Tarixi yazmaq üçün mütləq tarixçi olmaq lazım deyil. Tarix yazan xanımlarımız deyəndə bəzən belə səsləniş də ola bilər ki, yəqin bu kitabda tarixçi xanımlardan söhbət gedir. Əsla. Bu kitabda əslində öz əməli ilə, öz istedadı ilə, özünün, belə deyək, bizim Azərbaycan mənəviyyatında, Azərbaycan mədəniyyətində, Azərbaycan səhiyyəsində, Azərbaycan iqtisadiyyatında seçilən Azərbaycanın bu yurdun, bu məmləkətin, bu xalqın tərəqqisinə öz payını verən və verə bilən istedadlı və zəhmətsevər insanların haqqında söhbət gedir. Və onların özü də öz zəhməti ilə, deyək ki, elm sahəsində bir tarix yazır, iqtisadiyyatda bir tarix yazır və ümumiyyətlə bu adamlar cəm halında, yəni bu xanımlarımız özü bir tarix yaradır. Əlbəttə, kitabın əvvəlində, yəni əvvəl ön səhifələrində Ulu Öndər Heydər Əliyevin xanımlarımıza verdiyi dəyər,
xanımlarımızın iştirak etdiyi toplantılarda onun bizim xanımlara, qadınlarımıza müraciətində o duzlu məzəli söhbətlər və onlara verilən yüksək qiymət öz yerini almışdır. O statları yəni verməkdə Samirə xanım bir müəllif olaraq çox yerində, əsaslı şəkildə faktoloji materiala söykənir. Və sonra Ulu Öndərin ailə üzvlərindən, xüsusən onun həyat yoldaşı Zərifə xanımla bağlı akademik Zərifə Əliyeva xanım haqqında onun verdiyi bizim bəzi bilmədiyimiz məlumatlar da oxucular üçün dəyərlidir. Daha sonra birinci vitse prezidentimiz Mehriban xanım Əliyeva haqqında, onun bacısı Nərgiz xanım haqqında. Yəni, bu ailədən keçərək digər ailələrdə, deyək ki, burada biraz da uzağa getsək, Əli bəy Hüseynzadənin qızı haqqında, Əhməd bəy ağa oğlunun qızı haqqında çox dəyərli bilgilər var, məlumatlar var ki, bunlar ümumi halda Azərbaycan qadınının tam bir portretini yarada bilir. Və bizim elə qadınlarımız olub ki, ora müharibə dövründə təyyarəçi qadınlarımız olub, döyüşçü qadınlarımız olub. Ən son, belə deyək, bizim milli qəhrəman olan qadınlarımızdan Salatın xanım haqqında bir sözlə mən çox geniş danışmaq istəmirəm. Bütün bunların hamısı cəm halda Azərbaycan mənəviyyatına, Azərbaycan səhiyyəsinə, Azərbaycan mədəniyyətinə, ümumən Azərbaycanın gələcəyinə xidmət edən qadınlarımızın xidmətinin əks etdirilməsidir. Və gəlin Samirə xanımı bu dəyərli kitaba görə təbrik eləyək, ona yeni uğurlar arzulayaq. Və inanırıq ki, bu kitabda toplanan materiallar hələ Azərbaycan qadınının tam portretini yaratmaq əzmində deyil. Və ona da inanırıq ki, Samirə xanım bu işini gələcəkdə də davam etdirəcəkdir. Ona görə ki, Azərbaycan qadınının bu cəmiyyətə, bu insanlığa və ümumən Azərbaycan tarixi taleyində Azərbaycana, onun tərəqqisinə, mənəvi tərəqqisinə verdiyi töhfələr hələ bir kitaba sığışan deyil. Və inanırıq ki, bu iş davam etdiriləcək. Samirə xanıma da uğurlar arzulayaq. Və mən istəyərdim ki, kitabın redaktoru, hörmətli Mahir müəllim bu kitabla bağlı öz ürək sözlərini burada bizə bəyan eləsin. Mahir müəllim, buyurun. Axşamınız xeyir olsun. Mən də gələn bütün xanımlar və cənabları salamlayıram. Öz növbəmdə xoş gəlmişsiniz deyirəm və öz adımdan da təşəkkür edirəm. Belə bir gündə görüşmək, yəqin ki, Samirə xanım üçün nə qədər xoşdursa, onunla birgə çalışan bir yazar kimi mənim üçün də xoşdur. Çünki hər bir əməyin bəhrəsini adam görəndə həqiqətən də sevinir. Yaşlı nəslə mənsubuq, bu xüsusən cavanlara daha çox aid olur. Ümumiyyətlə, yaradıcı adamın bir ərsiyə gətirdiyi nəsə onun həmişə sanki övladına çevrilir. Adi bir məqaləni də vaxtı olub biz yazanda o məqaləni övladımız kimi sevmişik. Yəni, dünyaya gələn çağa qədər ona sevinmişik. Bu mənada Adil müəllim çox geniş və maraqlı izah verdi. Təbii ki, onları təkrarlamağa ehtiyac yoxdur. Hər halda kitabı hazırlanan prosesində mən redaktor kimi ona kömək eləmişəm. İstiqamət göstərmişəm, məsləhət vermişəm, ümumiyyətlə, redaktə işi olub orada. Amma kitabın ön sözünü indi çoxları burada tanış olur. Oxusanız, orada mən öz fikrimi demişəm. Yəni, şəxsən mən əvvəl özüm bir qədər etiraf edeyim ki, ilk dəfə Samirə xanım bu öz fikrini mənə deyəndə mən bir qədər doğrusu bunun bu cəsarətinə Adil müəllim inanmadım ki, yəni belə bir şey. Səmimi deyim ki, mən ona məsləhət gördüm ki, bu çox böyük mövzudur. Yəni sən bilirsən mi nə boyda yük qaldırmalısan? O yenə də təmkinini pozmadan
dedi başa düşürəm filan filan, dedim axı o böyük mövzudur, bunu bir kitaba yox, bəlkə heç 50 kitaba sığışan mövzudur bu. Dedim Ahir müəllim, necə indi xatırlayar, necə qəzetdə, yəni Samirə xanımın yeri gəlmişkən kifayət qədər qəzet təcrübəsi də var, hər bir şeyi ixtisarla, lakonik şəkildə vermək olursa, biz də onu o cürünə eləyə bilərik. Çox israrlı şəkildə dediyinə görə mən gülümsədim və doğrusu gənc bir xanım kimi, gənc bir yazar kimi Samirə xanımın bu cəsarəti, ön sözdə mən buna toxunmuşam, çox xoşuma gəldi. Yəni, insan ki, bir məsələnin üstünə inamla gedirsə, o iş həmişə cücərir. İnamsız gedirsə, görsən, əmələ gəlmir. Bu, həyatın bir dialektikası adlandırmaq olar buna. O ki, qaldı Samirə xanımla bu mövzunu işləyəndə, açığı deyim ki, Samirə xanım elə deməyinə baxmayaraq, yəni, indi bizim yaxşı tanışdığımız var idi, o mənə bələdi idi, mən ona bələdi idim, amma bilmirdi ki, qarşıda onu hansı gözləmədiyi çətinliklər olacaq. Burada bir kiçik haşiyə çıxım. Mən gündəlik qəzetlərdə bir qədər çox işləmişəm redaktor kimi. Həmişə gənc müxbirlərə yazısını redakt eləyirdik. Elə mən də görünür, digər həmkarlarımın da təcrübəsində bu olur. Həmin yazı çıxırdı. Yazıdan yazıya təbii ki, fərq olurdu. Bir də gördün ki, o yazıda çox dəyişikliklər olub da, çox zəif olub və ya daha uğurlu elementlər qatılıb ona. Səhərsi mən həmin gənc müəlliflərdən soruşurdum ki, yazını oxudum bir günləri nömrədə. Adətən müxbirlər biraz evə tez gedir, redaktorlar qalır. Və deyir, Mahir müəllim, oxudum, oxudum. Dedim, hansı dəyişiklik? Yəni, bunu ümumiləşdirib danışıram, yəni belə hallar çox olub. Hə, oxumuşam, deyirəm, orada dəyişikliyi var, nə idi o? Deyir, var idi də belə. Mən görürəm ki, gözümün içinə, üzr istəyirəm, yalan deyir də, bu oxumayıb. Yəni, bizim gənc yazarların bu, mən deyərdim ki, bəlasıdır. Öz üzərində çalışmamaq, redakta işinə diqqət yetirməmək, öyrənməyə cəhd göstərməmək, söz yox, bütün bunlarla bərabər elə çıxmasın ki, mən gənc yazarlar haqqında pis düşünürəm. Çox istedadlı bu dəqiqə Azərbaycanda istəyir oğlan, istəyir qız, mən mətbuatı izləyirəm də bir gün. Çox istedadlı, həqiqətən yazarlarımız var, jurnalistlərimiz var, qələm sahibləri var. Söhbət onlardan gedmir. Bunu mən niyə misal çəkdim? Amma Samirə xanımla biz bu proseslərlə məşğul olanda, yəni kitabın redaktəsi, fəsilləri, müəyyən məsələlərlə bağlı açığı bilirdim ki, biraz inciyir. Amma mən özüm də sınıyırdım buna. Hamısına maşallah davam gətirdi. Mən bu günləri cəmiyyət içində deyirəm, Samirə xanım, sizə halal olsun. Yəni o iradəcə, o dözümüzə, o əziyyətcə, o ki, o mövzunu fikirləşmişsiniz, onun öhdəsindən bu qədər, hərçəndə mən redaktor olduğuma görə tərif eləmək haqqım yoxdur. Amma mən cəsarətlə deyərdim ki, kifayət qədər qoyulan mövzunun öhdəsindən gələ bilib. Təbii ki, müxtəlif rakuslardan yanaşanda müxtəlif qiymətlər verilə bilər. Hətta mən ön sözümdə də bunu yazmışam ki, indi kitab cəmiyyətə çıxandan sonra elə burada da yaxşı olardı ki, kitabın indi qısa müddətdə təbii ki, kimsə o kitabı axıra qədər oxuya bilməz, amma peşəkar elə vərəqləyəndə də bilir nə var. Yaxşı olardı ki, məsələn, kitabda gözdən qaçan məsələ olsun və ya kiminsə təklifi olsun, iradə olsun, qüsur varsa qüsuru göstərsin. Mən şəxsən ömrü boyu onun əleyhinə olmuşam ki, elə tərif eləyək. Tərif heç vaxtı insanı inkişafa aparmır. Söz yox, yaxşını yaxşı kimi demək lazımdır. Bunu o təriflərə qatmayaq. Söhbət, yəni şablon tərifdən gedmir. Yəni mən o tərifin əleyhinə.
Əgər bu gün Samirə xanım bu cavan yaşında belə bir kitab ərsiyə gətiribsə, təbii ki, bu alqışlanmalıdır. Mən onun qələmini də bəyəndim, yəni bələd idim, amma bu qədər bilmirdim. Hərçəndə işləyib, yəni dəfələrlə mən onu qaytarmışam, demişəm, başa salmışam. Hamısına da riayət eləyib, səbirlə, sanki bu adam qarşısına qoyduğu məqsədə çatmağın yolunu bilir. Və adətən çağalarda belə olur. Biraz məclisdən də üzr istəyirəm. Mənim ikinci oğlum 2 il yerimədir. Birdən 2 yaşdan sonra birdən durdu yeridir. İndi biraz ona bənzətməyək. Samirə xanım da birdən-birə ədəbiyyatda yeriməyə başladı, mən deyərdim. Bu cəsarətli addımdır. Ümumiyyətlə, gənclərimizi mən hamısını belə cəsarətli görmək istəyərdim. Yəni, cəsarət heç də hər şeyi həll eləmir. İstedad da olmalıdır, zəhmət də olmalıdır. Və inanın ki, indi Adil müəllim demişkən, bura toplaşanların böyük əksəriyyəti Samirə xanımı tanıyırlar. Amma onun yazı cəhətdən keyfiyyətlərini kimsə qısqanmaz. Mən daha çox bələd oldum kitaba redaktor eləyəndə və çox bəyəndim. Bu bəyənmə həm də məndə böyük bir inam yaratdı. Və şübhəsiz ki, Samirə xanım özündə də böyük inam yaratdı. Yenə də Adil müəllim sözü təkrar kimi çıxmasın. Mən də əminəm ki, bu Samirə xanımın ilk addımı onun gələcəkdə daha samballı əsərlər yaratması ilə nəticələnəcək. Təbrik edirəm Samirə xanım. Sizə daha böyük yaradıcılıq uğurları arzulayıram. İnanıram ki, təkcə bununla bitməyəcək sizin yaradıcılığınız. Zaman-zaman bizi yenə də öz yeni əsərləri üzrə sevindirəcək. Sağ olun. Növbəti nafizə söz verməmişdən öncə bir şey yazmaq istəyirəm. Yəqin Samirə xanım gələcəkdə bunu nəzərə alır. Bizim Allah rəhmət eləsin, iki xalq şairinin iki həyat yoldaşı. Xəlil Rza Ulutürk'ün həyat yoldaşı Firəngiz xanım Ulutürk. Xəlil Rza dünyasını dəyişəndən sonra bütün cəfa keçdiyi ilə o xanım Xəlil Rza'nın əsərlərini heç sağlığında Xəlil Rza'nın o qədər kitabları sunmamışdır. Hamısının nəşri ilə məşğul oldu. Bunun özü də bir tərəf var. Digər bir xanım, xalq şairi Məmməd Araz'ın həyat yoldaşı Gülxanım da, Gülxanım da. Məmməd Araz son illərində mən müsahibə almağa getmişəm, o evdə olmuşam. Əlbəttə xanımla danışmadım. Bütün elə yazılar vardı ki, ancaq onun həyat yoldaşı oxuya bilirdi. Ondan başqa heç kəs oxuya bilmirdi. Və son 12-14 il ərzində Məmməd Araz'ın şeirlərini yazıya alan Gülxanım bacı oldu. Və bu xanımları da gələcəkdə belə kitablara daxil eləmək, elə bilirəm ki, təhlükdür. Yaxşı olar. Və mən indi sözü Azərbaycanın tanınmış şairi, görkəmli şairi, çəkinmədən bunu deyərdim. Mənim qələm dostum, 17 yaşından üzvbəri bir ədəbi mühitdə olduğumuz Ağac Ağar Həsən deyirdim. Adil müəllim. Çox sağ olun, Adil müəllim. Əlbəttə, çoxlu kitablar çıxır və o kitablardan hər gün demək olar ki, bir-iki dənə bizə bağışlayırlar bu Azərbaycan nəşriyyatında və eyni zamanda başqa yerlərdə də Azərbaycan Yazıçılar Birliyində də və digər yaradıcı təşkilatlarda da. Ancaq etiraf edeyim ki, o kitabların heç birisini mən evimə aparmıram. Çünki onlar evə aparılası kitablar deyil. Amma mən Samirə xanımın kitabını bir gün götürmüşəm ki, evimə aparım. Yəni, bir gündə təsdiq olunur ki, həftənin 5-ci günüdür, hamı evə gedir.
Mən evdə mütləq diqqətlə oxuyaram Samirə xanımın kitabını. Ancaq mənim müəyyən qədər tanışdığım var o kitabla. Çünki varaqlamışam, müəyyən hissələrinə baxmışam, sərlövhələrə diqqət yetirmişəm. Mən Samirə xanımı bir gənc şairə kimi tanıyıram. Bir neçə il bundan əvvəl o şeirlərini verdi mənə. Bir şagird dəftərində şeirləri vardı. Mənə dedi ki, bəs bunlara bir bax, oxu. İndi əlbəttə o şeirlər təxminən bir 8-10 il bundan əvvəl yazılan şeirlərdir. Onlar kamil şeir olmasa da, hər halda istedadlı bir adamın qələmindən çıxdığına görə, o lirik hisslər, o duyğular o saatda onun istedadından xəbər verirdi. Və hiss olunurdu ki, yəni bu misranı yazan adam və bu cümləni yazan adam talantlı adamdır, istedadlı adamdır. Ola bilər ki, müəyyən qədər səriştəsi çatmır, ola bilər ki, müəyyən qədər təcrübəsi çatışmır. Bunlar tamam başqa-başqa şeylərdir. Əlbəttə, Azərbaycan xanımları haqqında cilid-cilid kitablar yazmaq olar və Azərbaycan xanımları Nizami Gəncəvidən də əvvəl başlanır, yəni bunların o yaradıcılığı və bunlar Azərbaycan kişilərinə daimi bir yerdədirlər. Yəni, istər yaradıcılıq sahəsi olsun, istər təkcə xanımlar bizim həyat yoldaşımız, bizim qızımız, nənəmiz, bacımız, anamız deyil. Bunlar eyni zamanda daimi bizim o həyatımızda müşahidə olunan bütün o istər problemlərimiz olsun, istər bizim uğurlarımız olsun, daimi onlar bizi ilə çiyin-çiyinədirlər, daimi həyatda bunlar sözlərin deyirlər və onlar haqqında əlbəttə kitab ərsəyə gətirmək, kitab yazmaq çox gözəl bir işdir, çox yaxşı bir işdir, amma mən yenə deyirəm və bu çox böyük bir işdir. Burada kitabın redaktoru bizim qələm dostumuz Mahir müəllim də qeyd elədi ki, yəni mən Samirə xanımın kitabını ayrı-ayrı sərlövhələrə diqqət yetirirəm, o ayrı-ayrı başlıqlara mən nəzər yetirirəm. Elə bil ki, ayrı-ayrı başlıqlar müəyyən şeirin misralarıdır. Əlbəttə, bu daha çox, məsələn, deyək ki, xanım əlbəttə burada çoxlu faktlara söykənib, yəni o 12-ci əsrdən üzübəri Məhsəti xanım Gəncəvi olub ki, bu bizim divan ədəbiyyatının yaradıcılarımızdan biridir və Nizami Gəncəvidən də əvvəl yaradıcılığa başlayıb. Yəni təxminən bu Xaqani ilə bir eyni dövrdə yaradıcılığa başlamış görkəmli bir Azərbaycanın bir divan şairəsidir. Yəni o dövrdən üzübəri götürəndə əlbəttə kifayət qədər istər siyasət sahəsi olsun, İstər deyək ki, iqtisadiyyat, istər mədəniyyət və mədəniyyətin qolları olsun və bizim xanımlarımız kifayət qədər burada fəallıq göstərirlər və özlərini təsdiq edirlər. Və günümüzün reallığıdır ki, əlbəttə Samirə xanım da büyüyündən başlayıb, Adil müəllim də burada qeyd elədi və bu da bir reallıqdır, büyüyündən başlamaq. Və mən elə bilirəm ki, Samirə xanım yenə daha çox faktlardan daha çox, yəni o lirik ricətlərə üstünlük verir, o lirik parçalara, elə bil mənsur şeirlərdir onun yazdıqları və mənim yəni ilk baxışdan oxucunun diqqətini cəlb edir bunlar Samirə xanım. Mən sizi təbrik edirəm, yəni əlbəttə bu sizin ilk uğurunuzdur. Mən elə bilirəm ki, gələcəkdə daha samballı kitablar ərsəyə gətirəcəksiniz və oxucuları sevindirəcəksiniz. Təbrik edirəm sizi və hamınıza da minnətdarım olacaq. Sağ olun. Hörmətli qələm dostumuz, gözəl şair, publisist, Axmal qəzetinin baş redaktoru, Resul Xan Məhəmmədov jurnalisti, Tahir Qaysoğlu sözündəsi. Tahir müəllimin kitabı bir nəfəsə oldu. Yəni, bütün gördüyü üçün kitabı dərhal bir, mənim şəhətdə aparıq oxudur. Görə, müəyyən kişidən, yəni, Tahir müəllim, sizin tərəfinizdən eşitmək bizə xoş olur. Hörmətli dostlar, əziz xanımlar, mərasim iştirakçıları. Çox yaxşıdır ki, biz bugün buradayıq və hamımız bir kitabın işığına yığışıb vaxtımızı, günümüzü burada keçirdirik. Kaş belə görüşlər
belə tədbirlər çox olsun. Yəni burada burdan gedəndə hərə ürəyində bir damla işıq, bir damla xatirə, bir topa ümid aparacaq. Yəni bu görüşlər burada iştirak edən bütün yaradıcı adamların ürəyindəndir və biz də bu tədbirdə olduğumuza görə özümüzü məmun hiss edirik. Kitab ümumiyyətlə söz dinlərdə göstərilib ki, bütün müqəddəs varlıqlardan əvvəl yaranıb. Amma bəyək qələm dostumuz Ağa Cəfər Həsənli gözəl bir söz işlətdi ki, bizə gündə bir neçə kitab bağışlayırlar. Amma kaş o kitablar doğrudan da kitab olaydı, əsl kitab olaydı. Çünki dünyada mənim fikrimcə kitabdan müqəddəs, kitabdan gözəl heç nə yoxdur və buna istinadən, ürəkdən deyə bilərəm ki, birinci kitabımız elə Qur'an-ı Kerim olub. Gözəl kitablar sərvətdir və bitib tükənməyən sərvətdir. Yenə də Ağa Cəfərə istinad edirəm, o qorxmadan, qısqanclıqdan qorxmadan öz o kitabı evinə aparıb, yəni bir zarafat eləmək istəyirəm ki... Mən evdən gətirmişəm. Çox ürəklə dedi ki, evi apardım. Mən də burada yavaşca gözəl şairimiz Sərvaza dedim ki, yəqin evdə arvadından qorxmur. O cəhətdən zarafat elədim ki, biraz yüngülləşək. Ümumiyyətlə, kitab doğrudan da bu kitabdan keçək indi bu kitabdan söhbətə. Doğrudan da xanım cavan olmasına baxmayaraq sağ olsun, valla. Çox yaradıcılıq əzabları çəkib kitabın üzərində. Ən əsası isə əzabdan əvvəl axtarışlar aparıb. Əsas axtarışlardır, əsas mənbədir. Mənbələri toplamaq, yığmaq və haradasa bu kitabı biraz da elmi, nəzəri kitabda adlandırmaq olar. Həm publisistika var, həm elm var. Kitabın əvvəli Adil Cəmil demişkən, kitabın, bəzən görürsən, kitablar əvvəl keçmişdən başlayır, amma əvvəlindən biraz mən danışmaq istəyirəm. Əvvəlində elə çoxul vərəqləri, demək olar ki, bir yarısının yarısı qədər əvvəli bugünkü Azərbaycanın görkəmli insanlarına həsr olunub və hamımızın böyük məhəbbət hissi ilə xatırladığımız Ulu Öndərin gəlininə, Ulu Öndərin qızı, qızına və ən əvvəli isə rəhmətlik Zərifə xanıma həsr olunub. Su düz eləyibdir. Zərifə xanım mənim eşitdiyim, bildiyim qənaətlərə görə həkim işləyib də bilirsiniz. O cür, məsəl üçün, güclü ailədən olan bir xanım işləyib, yəni evində də otura bilərdi. Amma mənə bir dənə, bir nəfərin özü Muğanda yaşayan bir nəfər, bir qadın deyibdir bu sözü mənə, bir neçə il bundan qabaq. Onu mən burada demək istəyirəm. Deməli, Zərifə xanım işə gələndə evindən yemək gətirirmiş. Və o qadın dedi ki, mən bildi ki, mən heç kim mənim yanıma gəlib getmir. Hər iki gündən bir deyir, öz qoltuğunda, əlində mənim üçün evindən yemək gətirirmiş. Elə bir adam haqqında sağ olun ki, geniş yer ayırmışsınız. Çünki o həm Allah adamı olub, necə deyərlər, ürəyində əli xofu olub və gözəl də həkim olub, yəni insanlara işıq paylayıb, işıqdan məhrum olan gözlərə işıq paylayıb. Və mən arzu eləyərdim ki, bir gələcəkdə ümumiyyətlə onun haqqında ayrıca bir böyük belə bir kitab yazasınız, imkan varsa. Çünki qadınlar qadın haqqında yazanda daha gözəl olur, çünki onu daha geniş duyur, bilir. Mən sizin adınızdan bütün burada iştirak edənlərə, bura bütün yığılanların hamınıza minnətdaram, sağ olun. Çünki hamınız qəlbinizin hökmü ilə, qəlbinizin işığı ilə gəlmisiniz. Çünki Samirə nə böyük yüksək vəzifəsi var, nə var dövləti var, bir qələmi, bir kitabı var. Siz hamınız gözəl insanlarsınız ki, onun bu sevincinə bu gün gəlib şərik olmuşsunuz. Siz var olasınız, hamınızı. Hər an işi gücü var, amma sağ olun ki, o xanıma bu günləri siz mənəvi dayaq oldunuz, onu sevindirdiniz. Bugünkü gün onun heç vaxt yadından çıxmaz, həmişə onu xatırlayacaq, həmişə sizi məhəbbətlə düşünəcəkdir. Bəyəqdə mən televiziyaya bir balaca arayış verdim.
Yəni çox danışmaq olardı. Ümumiyyətlə layiq əsl kitabdır və layiqli kitabdır. Mən bunu böyük necə deyirlər cəsarətlə və öz zəmanətimlə deyirəm. Sağ olun, diqqətinizə görə minnətdaram. Əziz dostlar, müqəddəs kitabımızda qeyd olunur ki, hər hansı bir işin ilk növbədə vacib bir tərəfi var. Mən qələm dostumu adı Cəmil bu kitabıma təqdim eləyəndə ilk növbədə mən o təəssüratlarla bu kitabı vərəqlədim ki, başlıca olaraq bu kitabın hansı vacib tərəfləri, məqamları var və müəllif mərabının nədən ibarət olmasını məni cəlb etdi. Və kitabla ümumi tanışlıqda mən bunun qismən böyük bir məhəbbətlə, ürəklə həyata keçirildiyini, yəni burada əsas məram, əsas o vacib işin vacib tərəfi unudulmaz sahələr haqqında olan elə bil bilgiləri, düşüncələri, yazılmışları bir araya gətirilərək, yəni yenidən yeni bir baxışla baxılmasının normal bir versiyasını gördüm. Mən adətən həmişə mətnlərlə, məxəzlərlə işləməyi sevmişəm və bilirəm ki, mətnlərlə, məxəzlərlə işləmək çox problemli, çox üzücü, yorucu bir prosesdir. Lakin bunun son nəticədə o qarşıya çıxan problemləri keçəndən sonra yaxşı bir nəticəsi olur ki, alnı açıq, üzü ağ şəkildə oturub, yəni əldə etdiyin o nailiyyəti təqdim eləyə bilərsən. Mən Samirə xanımın bu kitab üzərindəki işini bir növ o bal arısının o canfaşanlığına, o yaşam tərzinə bənzətdim. O mənada ki, arı da o çəməndən çəmənə, gülşəndən gülşənə, bağdan bağa keçir və onun müxtəlif o çətinlikləri dəf eləyərək o çiçəkdən, hər çiçəkdən bir damla bal harisə şirəsinlə gətirib o arıya ərsiyə gətirir Şuşanın. Yəni elə bilirəm ki, mən bu kitabın ümumi mənzərəsində məhz həmin zəhməti gördüm ki, müəllif Azərbaycan ədəbi mədəni həyatında, bizim publisistika sahəsində olan bütün elə bilinən ki, o əldə olan o materialların hamısını bir növ böyük məhəbbətlə, sayğı ilə və istedadla arayıb, araşdıraraq və onların əsas məğzini, o yəni ki, o arı gedib bütün çiçəyi götürmür ki, yığıb gətirmir ki, onun içərisində olan əsas o bir damla olan o mayasını gətirir, o balını gətirir. Yəni elə bilinən ki, Samirə xanım da bütün o kitab üzərindəki iş prosesində, iş prosesində bu məqamı həmişə böyük ehtiramla, sədaqətlə belə qoruyub və ən yaxşı, lüzumlu, lazımlı olan şeyləri gətirmək. Məsələn, mən oxuyurdum burada Zərifə xanım haqqında danışdılar. Zərifə xanımın o insan bilirsən böyükdür, onu hamı görür. Ancaq onun həyatının gizli tərəfləri haradasa hər hansı bir mənbədən adama tanış olanda ona daha böyük məhəbbətlə bağlanır. Və mən burada o Zeynəb xanım Xanlarova ilə Zərifə xanım arasında gedən dialoq var. Unudulmaz Heydər Əliyevin deməli evində onların söhbəti var ki, Zərifə xanım öz əlləri ilə bişirdiyi, o hasil elədiyi yeməyi təhlif eləyir o Zeynəb xanımla, onun həyat yoldaşı Səlimə ki, bunu mən öz əlimlə bişirmişəm və Heydər müəllim bunu çox sevir. Yəni o insanın düşüncənin qarşılığında bu iki qadın arasında gedən söhbətdə biz artıq böyük bir şöhrətə malik olan, böyük bir vəzifə sahibi daşıyan insanların yox, iki ananın, iki qadının, iki ev xanımının oturub bir-birindən olan o adi gündəlik həyat məişətinin bir-birinə danışması uşaq ki, mənim üçün çox yeni idi və təzə idi və mən bu təəssüratları son dərəcə belə maraqla dinləyirdim. Və bu kitabda ayrı-ayrı, məsələn, elə məqamlar var ki, o vaxt ilə mən özüm işlədiyim ədəbiyyat qəzetində həmin o məqaləri mən bir neçə dəfə oxumuşam. O redaktə proseslərində mənə çox tanışdı və o tanış olan mənim günlərcə, aylarca oxuduğum o nümunələrim burada o Samirə xanımın öz versiyasında təqdim eləməsi mənim üçün maraqlı idi ki, yəni o məqalələrin hansı məqamları ki, o belə deyək ki, o qaymağı olan tərəf harada idisə, onları seçib deməli öz əsərlərində olan
materiallardan, stat kimi, bəzən bütöv materialın özü kimi istifadə eləməsində mən onun zövqünün və səriştəliyinin bir tərəfini görə bilirdim. Mən unudulmaz şairlərimizin Hüseyin Cavidin ana haqqında olan şiirindən, eyni zamanda Ramiz Rövşənin şiirlərindən olan seçmələrin özündə belə o mətnə daxil eləmək mədəniyyətini görəndə, yəni Samirə xanımın publisist kimi, jurnalist kimi bu məsələlərə aşiqanəliyinin və aşinalığının, aşina olmasının bir tərəfini görürdüm və bir qələm adamı kimi mənim özüm bu hisslərə həmişə yaşamışam və həmişə bu hisslərə böyük hörmətlə yanaşmışam. Burada Bikə xanımla, Tutu xanımla, yönü bəri bütün Azərbaycan ictimai siyasi həyatında, mədəni həyatında əmək sərf etmiş, öz imzalarını tanıtmış, öz adlarını tarixə yazmış, qadınların haqqında yazılanları oxuyanda vaxtilə mənim Türkiyə ədəbiyyatından Veqqi Vəqqasoğlunun Azərbaycan Türkiyəsinə yoğunlaşdırdığım tarix yazanlar və ucalan analar deməli kitabı haqqında olan təəssüratlarımı yenidən yaşayırdım ki, bəli, bu bir silsilədir, dağ silsiləsi kimidir. Türk qadınları bütün məmləkət boyunca, Turan illəri boyunca, Türk illəri boyunca həmişə eyni yaşamı yaşayıblar. Yəni o böyük mənəviyyatla yaşayıblar. Sara xatundan Yönübəri, Zərifə xanımına qədər. Hamısı Azərbaycan qadınının əsas o Türk qadınının o böyük dəyərlərini ortaya qoyan insanlar olublar. Mən Samirə xanıma minnətdarlıq eləyirəm ki, hansısa bu kitabın özü də mənim əlimin altında bir məxəz kimi olacaq. Hansısa məqaləmi, hansısa bir monoqrafiyamı, əsərimi yazanda ola bilsin ki, yaddaşımda qalmayan, yaddaşımda haradasa şübhələnə biləcəyim bir məqamlar olacaqsa, mən dönə-dönə bu kitabı da bir məxəz kimi götürəcəyim, onun müəyyən səhifələr üzərində baxacağım və bəzən o maraqlı hadisələrlə, maraqlı detallarla rastlaşanda insan o öz yazdıqlarını bir kənara qoyub yenidən həmin əsəri yenidən bir də oxuyur və bilirəm ki, bu kitabla mənim tanışlığım ötər olmayacaq və illər boyu nə qədər ki, yaradıcılıq prosesləri bizim içərimizdə ürpərir, bizi yazmağa, yaratmağa sövq edir. Həmin məqamlarda bu kitab da bir mənbə kimi, bir yaxın dost kimi mənim yanımda olacaq və mən haradasa bu kitabın üzərinə dönə-dönə qayıdacağım və bunun üçün də Samirə xanıma təşəkkür edirəm. Sağ olun. Sağ olun. İstənilən zaman, istənilən jurnalist bu faktlardan istifadə edə bilər. Fakt edin, yadıma Aydın Pontuşlu, oturup burada. Mən istəyirəm sizin kontrolu, kəndikçi, həm yaxşı elm adamı, həm jurnalistada öz nəfəsi olan bir olan Aydın Pana söylüyorum. Təşəkkür edirəm Adil Məllim. İlk əvvəl, əlbəttə ki, mən də istəyirəm gözəl tədqiqatçı xanımımız Samirə xanımı təbrik edeyim. Bayaq bura gəlməmişdən əvvəl Şərq Ərsindən mənə bir zəng gəldi, ekspert rəyi istədilər. Gündə demək olar ki, 3-4 ekspert rəyi verir müxtəlif məsələlərlə bağlı. Bu dəfə belə bir sorğu idi ki, Polşada tanınmış adamlar, varlılar yığışıblar, bir kitab aksiyası keçirdilər. Ötən il onlar 150 kitab yığıb Polşada olan xəstəxanalara göndəriblər ki, xəstələr o kitabları oxuyub öz asitə vaxtlarını və yaxud belə deyək, müalicə vaxtlarını səmərəli keçirsinlər. Azərbaycanda biz, Adil bəy bilirsiniz ki, 13 dəfə kitab bayramı keçirtmişik. Az qala insanlara yalvara-yalvara xahiş etmişik ki, gəlin, sizin üçün kitab bayramı keçirdirik. O kitab bayramında iştirak edin. 30 ildir, 20, 30 il siz, 20 ildə mən bu xalqa deyirəm ki, oxuyun, oxuyun, oxuyun. Xalqın böyük bir hissəsi mikrofonu əlinə götürüb manatçılıqla məşğuldur. Əgər burada bir müğənninin klip təqdimatı olsaydı, jurnalistlərin əlindən, televiziya, ənənəvi televiziya kanallarının əlindən və digər insanların əlindən zal az qala partlayardı. Çünki ən azı çoxunda biz iştirak edirik və onları biz görürük. Amma nədənsə, necə ki vaxtı ilə bizim babalarımız 17 imperiya yaradıblar, amma o imperiya haqqında bir yazı saxlamayıblar. Bir yazı axtarırıq ki, sizin təriflədiyiniz Tomrizdən Azərbaycan dilində, Türk dilində bir kəlmə Azərbaycan dilində söz olsun. O bu da Nizami Gəncəvi də fars dilində yazıb. Xaqani də ərəb dilində yazıb. Füzulini sıxışdırmasaydı o da elə fars dilində yazacaqdı. Necə ki böyük əsərlərini fars dilində yazmışdı. Həmin o biganəlik, o tarix yazan bəylərin biganəliyi,
bu tarix yaradan sizin də göstərdiyiniz xanımların biganəliyi, öz tariximizə olan biganəliyi, öz intellektimizə olan biganəliyi indi də davam edir. 500 tirajda kitab çıxıb. Çox dəyərli bir kitabdır, sözün həqiqi mənasında. Mən yanıma gəlir, Qənirə Paşa İvanında Nobel mükafatı alan xanımlar kitabı çıxmışdır. Sərvaz bəy yadına düşər, çünki onun qələm yollaşıdır. Bu və digər dərəcədə Türkiyədə xanımların tarixdə rolu, yazıçıların, şairlərin həyat yoldaşları, tanımış insanların xanım həyat yoldaşları haqqında müxtəlif kitablar çıxır. Amma Azərbaycanda təcrübədə çox azdır belə kitablar və mənim yadıma gəlir, Nürəddin Babayevin Qızlar sizə sözüm var kitabı çıxmışdı vaxtı ilə, əl-əl gəzirdi o, oxunurdu o vaxt. Samirə xanımın, bu tarix yazan xanımlarımız, əslində onlar tarix yazmırlar. Həm də biraz kobud çıxacaq, tarix doğurlar, tarix yapırlar, tarix yaradırlar. O xanımlar Azərbaycan tarixində eyni saydadır. Göstərin bir xalqın tarixində Məhsəti Gəncəvi kimi dahiyana bir yazısı olsun. Şərqdə və dünya ədəbiyyatında qadın yazıçılar ən çox Yaponiyada olur. Amma mən kulturoloqam, araşdırmışam. Esse janrını yaradan, Yapon dilində biraz üzün səslənən elə esse deyək də, bir xanım olub. Deməli, Yaponlar nə ediblər? Bir balaca istedadı olan xanımları əsir götürüblər, qalada aylarla, illərlə əsir saxlayıblər və onları məcbur ediblər ki, düşündüklərinizi qələmə alın. Həmin qadınların qələmə aldığı yazılar esse janrının əsasını qoyub. Sonra Avropa filosofları, marifçiləri esse janrını onlarda əxs etdilər, başladılar esse janrında yazmağa. Amma Məhsəti Gəncəvi kimi, Reyhan xanım kimi, Şabə kimi və digər Natəvan xanım kimi və digər bizim xanım şairələrimiz, yazıçılarımız var ki, onlar sözün həqiqi mənasında həm söz tarixini, həm də Azərbaycan tarixini yazıblar. Və baxın, Azərbaycan dilində, Azərbaycan türkçəsində cins məfhumu yoxdur, düzdürmü? Rus dilində var, orta cins, qadın və kişi cinsi, ərəb dilində var. Biz hətta ədəbiyyatda, dildə də qadını kişini ayırmamışıq. Və burada, əgər fikir diqqətlə baxsanız, Samirə xanım mənə kitabı biraz əvvəlcədən vermişdi, hər bir essedə, hər bir araşdırmada qadınlara sadəcə bir insan kimi qiymət verilir. Bəli, ana haqqında yazılır. Hətta Ramiz Rövşəndən də Əli Kərimin məşhur şeirlərini də orada verir ana haqqında. Bəli, Zərifə xanım kimi dəyərli intellektual, Azərbaycan qadın hərəkatının görkəmli nümayəndəsi kimi orada var bir araşdırma. Bəli, Mervan xanım Əliyev haqqında dəyərli yazı var. Bizdə həmişə belədir də, biri hakimiyyətdə olan bir nəfər haqqında yazan kimi deyirlər ki, yaltaqlanır vəzifə almaq üçün. Amma necə olur ki, tutalım, xanım Clinton haqqında əri prezident olanda Amerikada ondan çox kitab çıxa bilir. Nəşriyyatlar xanım Clintonun, Albright'ın və digərlərinin kitabları üçün 100 min qonorar əvvəlcədən verə bilir ki, bunların düşüncələri, bunların beyin məhsulları, bunlar hakimiyyətə necə gəliblər, bunlar dövləti necə idarə edirlər, bunlar bizim tarixdə nələr yazırlar, yaradırlar, nələr doğurlar bu barədə insanlara informasiya geçsin, özə intellektual insan yazılar geçsin, kitablar çap olunsun. Amma bizimkilər o dəqiqə qıskanırlar. Və mən sizin bu tədbirinizdən istifadə edib, yenə də qayıdıram o məsələnin üstündə ki, Azərbaycan intellektual düşüncəsi bu mənədə çox kasabdır. Uşaqlarımız ingilisi oxuyacaq, Clinton oxuyacaq, Türkiyə oxuyacaq, Farsı oxuyacaq, Ərəbi oxuyacaq, Rusu oxuyacaq və sözsüz ki, ingilis olacaq, sözsüz ki, Farsı olacaq, sözsüz ki, Türk olacaq, Rus olacaq, Azərbaycanlı olmayacaq. Onsuz da uşaqlar virtual dövrün övladlardır. İmam Əlinin sözüdür. Övladlar ata-ananın deyil, zəmanənindir, düzdürmü? Kimin evində indi uşaq kitab oxuyur? Yalandan niyə biz qışqırdık ki, kitab oxuyurlar? Oxumurlar axı. Və o oxumamağın qarşısını almaq üçün Samirə xanımın və burada oturan müəlliflərin kitablarının elektron variantını artıq hazırlamaq lazımdır. Və mən də söz verirəm Samirə xanım, siz bunun elektron variantını bizə verən kimi biz xalqımız üçün kitabxana net portalını yaratmışıq. Havayı, müftə orada 3000 kitab. Saçım tökülüb ona görə ki, o kitabların üzərində gecə-gündüz işləyirik. O kitabları yerləşdiririk və sizdən də xahiş edirik.
Samirə xanımın da kitabı olma şərti ilə klassiklərimiz, dünya ədəbiyyatı, müasir Azərbaycan ədəbiyyatı, Adil müəllimin kitabları, araşdırmaları, Ağacəfər müəllimin və digərlərinin əsərlərini heç olmasa uşaqlar bir elektron vərəqləsinlər. Samirə xanım, təbrik edirəm. Siz əvəzdən düşməyin, siz çox dəyərli bir kitab ortaya qoymuşsunuz. Yəni, yazılan hər bir kitab Azərbaycanın tarixidir. Siz bu kitabla tarix yazan xanımların sırasına düşmüşsünüz. Bu mənə də sizi təbrik edirəm və yeri gəlmiş, onu da deyim ki, mən bura gəlməmişdən əvvəl sədri Çingiz Abdullayev olan Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzi və 70 təşkilatı özündə birləşdirən İctimai Nəzarət Koalisiyasının rəhbərliyi, orada olan qurumların liderləri adından sizə xüsusi təbriklərimi gətirmişəm və bizim o Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzinin nəzdində 50 milyonluq azərbaycanlılara ünvanlanan inktv.az, hansı ki, indi operatorlarımız çəkir, bunu bir veriliş formasında dünya azərbaycanlılarına çıxaracaq ki, yəni bir dəfə Agün Kazımovanın röyanı görəndə, bir dəfə də Samirə xanımı görsün, bir dəfə də bizim çıxışlarımızı görsün. Təbrik edirəm, minnətdarım, sağ olun. Mən vaxtın məhdudluğunu nəzərə alaraq, daha doğrusu mənə xəbər gəldi ki, bir neçə dəqiqədən sonra yəni binanın ümumi qaydası var. Vaxt bizim bu görüş vaxtımız sona yetir. Bizdən asılı olmayaraq. Ona görə də heç rəva bilməzdim özümə ki, mən Samirə xanımın çalışdığı qəzetin, Atribut qəzetinin baş redaktoruna, yəni bizim dostumuz Bərader Səməndərliyə söz verib. Xoş gördük əziz, istəkli həmkarlarımız, dostlar və Adil müəllimə də təşəkkür edirəm dəyər verdiyinə görə. Təbii ki, bu nəsr məclisidir, yəni nəzm döyür, poeziya döyür, amma Koroğlu dastanında, Koroğlun Nigarı vəsf eləyəndə deyir ki, hansı dağların qarısan, hansı bağların barısan, Nigar, Koroğlu yarısan, bilir küllü aləm bunu. İndi Samirə xanım bizim bağın barıdır, məhsuludur. Daha doğru desək, yəni bizi üzümüzü ağ eləyən, bizim başımızı uca eləyən, dilimizi uzun eləyən bir gözəl bir kitab ərsiyə qoyub, gözəl bir iş görüb, gözəl bir, yəni bu günləri yol tutub, xətt tutub. Təbrik edirəm Samirə xanım. Əlzada Nuri, Cəllabadda bir şair var, Əlzada Nuri. Deyir ki, şeir ona deyərsən ki, oxuyanda barmağı düşləyəsən. Yəni, nə demək istəyirəm? Bu, Samirə xanım bu gün ortaya qoyduğu bu Azərbaycan qadınlarının tarixindən bəhs edən gözəl bir kitab. Düşündürücü kitabdır. Adamın doğrudan da diqqətini cəlb eləyir. Və orada olan bütün yazıları mən gözdən keçmişəm və hər bir yazıda da adam, yəni orada bir şit heç nə yoxdur. Kitab publisist qanun tələblərinə cavab verir, mən bildiyimə görə, mənim diqqətimi cəlb elədiyinə görə. Yəni, kitabda duz da yerindədir, nəmin onun salatı da yerindədir, hər bir şeyi. Əsas odur ki, bizim qadınlarımızın, tarixi qadınlarımızın dəyəri qoyulub ortaya. Var olasan ona görə və sənə dəstək verən insanlar da var olsunlar. Aşıq Şəmkir deyir ki, mən fəxr edirəm ki, sözəyət deyir deyəsən bunu, mən fəxr edirəm ki, kəlbəzərliyəm. Şairlər yetirən elim var mənim. Xalqımın incilər xəzinəsindən Aşıq Şəmşir kimlərim var mənim. Samirə xanım, biz də sənə fəxr edirik. Çox doğrudan da gözəl bir iş görmüşsən. Və mən bu arada təbii ki, analardan bəhs eləyir, qadınlardan bəhs eləyir. Hər birimizi dünyaya qadın gətirib. Qadınlara nə qədər dəyər versək, çox azdır. Çünki qadınların dəyərini ilahi özü veribdir. Cənnəti onun ayaqları altına qoyubdur. Yəni, bu pis mənada yox, həqiqətən. Yəni, qadın ayağı bastığı yer, demək olar ki, ardasa bir nümunədir, cənnətdir, dəyərdir. Belə bir qadın haqqında, ana haqqında mənim də bir şeirim var idi. Cəfər Cabbarından sonra, deyək ki, digər böyük ədiblərimizdən sonra yazmaq biraz çətindir. Hə, onu ev yoxdur, gələn məclisə deyərik. Amma hər halda ana dəyəri var, qadın dəyəri var, bu bəs eləyir. Təbrik edirəm, can sağlar üzrəm, uğurlar alınır. Sözü səbəbçilərin hümakçilərin bilir. Samirə xanım, buyurun. Hörmətli xanımlar və cənablar, təqdimat mərasimində iştirak etdiyinizə görə hər birinizə ürəkdən təşəkkürümü bildirirəm. Artıq mənim həmkarlarım, şairlərimiz, yazıçılarımız kitab haqqında
dəyərli bilgilərini, fikirlərini bildirdilər. Artıq mənim bir söz deməyimə belə başa düşürəm ki, ehtiyac qalmadı. Çox sağ olun, minnətdaram. İnşallah bədii hissədə görüşərik. Sağ olun, təşəkkür. Bir daha gəldiyinizə görə sizə çox sağ ol deyirik. Mən Samira xanımın tarix yazan xanımlarımız kitabını alanda və kitabı varaqlayarkən kitab özünü mənə cəlb elədi. Doğrudan da diqqətlə bir neçə yazını oxudum, çox xoşuma gəldi. Birinci, sizin yazı maneranız, yazı üslubunuz, şirin diliniz, oxucunu özünə cəlb edən dildir. Yazısı ən şirin, ən cəlb edici bir faktor varsa, o da onun dilidir, şirin dili olmalıdır ki, insanlar, oxucular onu oxuya bilsin. Mən də sizin bu kitabınızı oxuyanda ilk dəfə məni cəlb edən onun şirin dili oldu. Gözəl bir lakanik dildə bu kitabı yazmışsınız. Və bizim tarix yazan xanımlarımız haqqında bu kitabdır. Maraqlı bir kitabdır. Və mən hesab edirəm, bu sizin ilk uğurlarınızdan biridir. Arzu edirəm ki, hələ siz çox gəncsiniz. Gələcəkdə sizin uğurlarınız daha çox olacaq, kitablarınız daha çox olacaq. Mən ilk uğur münasibətlə sizi təbrik edirəm. Və bu doğrudan da cəzbedici bir kitabdır, cəzbedici bir əsərdir, yazmışsınız. Mən inanıram ki, bu tramplindir sizin üçün. Və gələcəkdə siz bundan da gözəl kitablar yazacaqsınız, oxucularımızı gözəl yazılarınızla, gözəl əsərlərinizlə sevindirəcəksiniz. Mən uğurlar arz edirəm, təşəkkür edirəm sizə ki, susmayın, dayanmayın, çox oxuyun və yazın. Yaxşı yazmaq üçün çox oxumaq lazımdır. Uğurlar arz edirəm sizə, Samirə xanım. Bugün biz bir xanımın kitabının işığına toplaşmışıq bura. Həqiqətən də Samirə xanım Azərbaycanın istedadlı və gənc yazarlarındandır. Kitabın redaktoru kimi mən ondan çox işbirliyindən çox böyük məmnunluq duydum. Yəni, işləyən xanımdır, zəhmət keçdi, işləyən qadındır və qələmə aldığı mövzu əsas odur ki, çox böyük bir iş tələb eləyirdi. Mən çox sevinirəm ki, Samirə xanım bu işin öhdəsindən gələ bildi. Mən belə hesab eləyirəm, elə indi kitab haqqında təqdimat mərasimində çıxış eləyənlər də bu fikirdə oldular və gənclərimizin belə nailiyyətlərinə sadəcə olaraq sevinirəm. Arzu eləyərdim ki, bizim yaradıcılıqla məşğul olan, jurnalistika ilə məşğul olan, istər oğlan, istər qız yazarlarımız da bax belə iradəli olsunlar, gözəl mövzulara başvursunlar, ortaya yaxşı bir kitab qoysunlar. Vacib deyil kitab qoysunlar. Qəzetdə çalışan gözəl yazı, publisistikada çalışan gözəl publisist yazı. Hər kəs öz sahəsində, söhbət təkcə yaradıcılıqdan getmir. Digər sahələrdə çalışan gənclərimizdə, Azərbaycanın bu günləri həddən artıq istedadlı gəncləri var, həddən artıq intellekti olan oğlan və qızları var. Valla, mən səmimi deyirəm, mən belələrini görəndə ürəyim dağa dönür. Bax, Samirə xanımla da mən bu həvəslə işlədim, bu istəklə işlədim. Və görünür, biz nəyəsə nail olduq. Daha doğrusu, bu müəllifin əməyidir. Mən də kitabın redaktoru kimi çox sevinirəm. Samirə xanımı mən şairə kimi tanıram da, gənc şair kimi tanıram. Və bir neçə il bundan əvvəl o lirik şeirlərin verdi mənə, oxudum. Səhv eləmirəmsə, bu kitab onun ilk kitabıdır, yəni publistik kitabı. O, ara sıra mətbuatda publistik yazıları ilə çıxış eləyirdi.
yəni oxuyurdum. Yazılarında bir səmimilik, bir həzinlik yəni duyurdum. Və birdən-birə onun belə bir kitabının ərsəyə gətməsi əlbəttə bu mənim üçün yeni, təzə bir hadisə olmadı. Çünki çoxlu sayda publisistik yazıları dərc olunub mətbuatda. Sonra bu kitab ərsəyə gəldi və kitabın çox gözəl bir adı var. Tarix yazan xanımlarımız. Əlbəttə ayrı-ayrı xanımlar haqqında kifayət qədər kitablar çap olunub. Amma ümumən Azərbaycan xanımlarının yəni o yığıb deyək ki, bir kitab şəklində onlar haqqında məlumat toplamaq, faktlar yığmaq və kitab çap elətdirmək də xeyli zəhmət tələb edirdi. Samirə xanım bu zəhmətin öhdəsindən mən deyərdim ki, gəlib və maraqlı bir kitabla oxucuların görüşünə gəlib. Əlbəttə, tarix yazan xanımlarımız həddən ziyadə çoxdur. Mən istərdim ki, əgər bu belə bir məsuliyyətli, belə bir faydalı bir işi Samirə xanım üzərinə götürübsə, bu kitabların ardı gəlsin. Yəni, çünki bu mövzu o qədər qlobal bir mövzudur, o qədər böyük bir mövzudur. Yəni, həddən ziyadə, həddən çox, deyək ki, faktlar var ortada da bizim xanımlarımız haqqında. Əlbəttə, bizim çoxlu sayda şairə xanımlarımız var, bizim çoxlu sayda rəssam xanımlarımız var. Eyni zamanda bizim, deyək ki, lap elə o klassik ədəbiyyatın yaradıcılarından olub Məhsəti xanım Gəncəvi, deyək ki, böyük bir o klassik ədəbiyyatımızın banilərindən biridir Məhsəti xanım Gəncəvi. Və Məhsəti xanımdan üzübəri gəlir çoxlu sayda xanımlar, şairə xanımlar. Və eyni zamanda bizim həyatın elə bir sahəsi yoxdur ki, xanımların orada izi olmasın. Samirə xanımın, Samirə Zeynallının bu kitabının iki təqdimatına yığışmışıq. Tarix yazan xanımlarımız keçmişdən bu günəcən əslində bu çox ciddi bir araşdırmanın nəticəsidir və müəllif gənc olmasına baxmayaraq bir çox mənbələrə istinad eləmiş, bir çox dəyərli faktoloji materialları üzə çıxartmışdır. Bu kitabın rəisi bizim Azərbaycan humanitariyasının görkəmli xadimi, millət vəkili, akademik Nizami Cəfərovdur. Eyni zamanda bir rəisi də mənəm və kitabın redaktoru Mahir müəllim, Mahir Neymətoğlu. Təbii ki, bu kitabın əsl mahiyyətini onlar daha yaxşı görüblər, duyublar, hiss ediblər və bugün mən nəyi demək istəyirəm? Bu kitabın leitmotivi, yəni əsas motivi nədən ibarətdir? Tarixdə yaşayan insanlar, yəni xanımlar mən daha çox nəzərdə tuturam, özü bəzən bir tarix yaza bilir və tarix yazmaq üçün hökmən tarixçi olmaq lazım deyil. Ona görə ki, iqtisadiyyatda, səhiyyədə, incəsənətdə, mədəniyyət sahəsində, mənəviyyət sahəsində Azərbaycanın, xalqımızın, yurdumuzun tərəqqisi naminə hər hansı bir sahədə müəyyən bir iş görməyin özü bir tarix yaratmaq qədər dəyərli bir işdir və belə insanlar, fitrət sahibləri, istedad sahibləri, müəyyən cəsarət və qabiliyyət sahibləri, böyük əmək sərf etməyi bacaran insanlar, amal və əməli üst-üstə düşən insanlar belə tarixi yaradan şəxsiyyətlərdir. Və ona görə də bu kitabda adı çəkilən, sözü haqqında söz açılan xanımlarımız elə hesab edirəm ki, bizim hər birimiz üçün bir vətəndaş olaraq dəyərli insanlardır. Və bu insanlar bugün bizim müasirlərimizdir. Eləcə də dünən belə xanımlarımız olub. Samirə xanım bu kitabda xronoloji məntiq bir qədər yerində olmasa da dünəndən bugünə gəlmək əvəzinə, yəni bugündən dünənə qayıdış, bu da bir versiyadır müəllif üçün. Və müxtəlif zamanlarda ola belə qədim dövrə qədər hökmdarların, xanların zamanına qədər ailənin üzvləri olan xanımlar, xatunlar bu kitabda biografik olaraq öz yerini almışdır. Sağ olun. Bugün müzakirəsinə yığıldığımız gənc yazar, publisist Samirə Zeynallının kitabını mənim fikrimcə Azərbaycan qadınları haqqında bir səlnamə adlandırmaq olar.
Ümumiyyətlə bu janrda, bu mövzuda çox-çox az əsərlər yazılmışdır və xanım yazarımız çox gözəl mövzuya toxunaraq bu sahədə qələmini sınamışdır. Kitabda deməli Ulu Dədə Qorqud'dan tutmuş bugünkü günlərimizə qədər, bugünkü zamanəmizə qədər bir dövrdə əsasən xanımların həyatı, onların ictimai, siyasi fəaliyyəti, öz zamanəsinə, öz dövrünə uyğun gördüyü işlər öz əksini tapmışdır. Bu cəhətdən kitabı hətta ensiklopedik bir mənbə də adlandırmaq olar və burada ən əsas məsələ deməli bugünkü günümüzlə səsləşən Ulu Öndər Heydər Əliyevin 2000-ci ildə qadın siyasəti haqqında olan fərmanı bu kitabda öz əksini tapmışdır. Doğrudan da həmin fərmana uyğun olaraq gənc yazıcı, yazar bu Azərbaycanda, müasir Azərbaycanda və müstəqil Azərbaycanda yaşayıb yaradan, ictimai, siyasi əməklə məşğul olan qadınlarımızın həyatını qismən də olsa geniş əks etdirə bilmişdir. Bu baxımdan kitabı dəyərli bir nəşr kimi adlandırmaq olar. Bax beləcə, bir saatdan çox müddət ərzində Bakı Beynəlxalq Mətbuat Mərkəzində keçirilən kitab təqdimatından hazırladığımız xüsusi buraxılışı sizin diqqətinizə yetirdik. Bilmirəm, siz burada nələri götürə bildiniz, nələri əks edə bildiniz. Amma bu da idi ki, gənc tədqiqatçı Samirə Zeynəlinin Tarix Yazan Xanımlarımız keçmişdən bugünə araşdırma kitabında və bu kitaba həsr olunmuş təqdimat mərasimində səslənən fikirlər bir daha sübut edir ki, Azərbaycan tarixi haqqında hələ çox yazılmalıdır, çox tədqiq edilməlidir. Xüsusən də tariximizin xanımlarla bağlı olan hissələri xüsusi diqqətlə araşdırılmalıdır, yeni nəslə çatdırılmalıdır. Gələn verilişlərə qədər Sözü Cahan verilişinin ikinci buraxılışı da beləcə yekunlaşdı. Gələn həftə görüşmək arzusuyla. Thank you.